Salam, Real Avropa Bürosu efirdədir. Bugünə olan ən son xəbərləri diqqətinizə çatdırmaq istəyirəm. Belə ki, bugün Niderlandın apellyasiya məhkəməsi Niderland hökumətinin onların qarşısında qaldırdığı bir vəsadətlə bağlı bütün günü çalışdılar. Bu vəsadət də bu həftənin ikinci günü, yəni ayın 16-sında Niderlandın Haqa Məhkəməsinin qərarına qarşı idi. Belə ki, Niderlandın Haqa Məhkəməsi komendant saatı mütləq şəkildə anında dayandırılmalıdır ölkədə qərarını vermişdi. Niderland hökuməti isə bu qərarla heç cür razılaşmayaraq apellyasiya məhkəməsi qarşısında vəsadət qaldırdı. Bugün yerli vaxtla saat 10-da başlayan məhkəmə demək olar ki, bir az öncəyə qədər davam edirdi və artıq məhkəmə qərar verdi ki, gələn həftəyə qədər Niderlandda komendant saatı qüvvədə qalacaq. Bu da o deməkdir ki, əslində hökumətin istədiyi oldu. Belə ki, hökumət əslində martın 2-sinə qədər komendant saatının qüvvədə qalacağını əvvəlcədən də bəyan etmişdi. Xatırladım ki, Niderlandda 23 yanvardan etibarən, axşam saat 9-dan etibarən küçəyə çıxma qadağası var idi. İlk əvvəl hökumət bu qadağanı 3 həftə yarımlıq olacağını bildirsə də, daha sonra martın 2-si də daxil olmaqla müddəti uzatdı. Buna isə bir qrup insan şikayət etdilər məhkəməyə və qərar çıxdı məhkəmədən. Apellyasiya məhkəməsi isə bugün son qərarını verdi və dedi ki, ötgələn həftəyə qədər uzadılacaq bu vaxt və son qərarını gələn həftə verəcək. Bu isə o demək idi ki, gələn həftəyə qədər Niderlandda axşam saat 9-dan sonra bayıra çıxmaq, küçəyə çıxmaq hələ də qadağandır. Bunu da onunla əsaslandırır ki, hökumət Niderlandda yoluxmalar hələ də çox sürətlə davam edir COVID-19 virusuna və bu da çox ciddi şəkildə hökuməti narahat edir. Bundan başqa, bugün Senatda da çox gərgin müzakirələr gedirdi. Aşağı palatanın ki müzakirələri bugün yuxarı palata, yəni Senat davam etdirdi. Səhər saatlarında başlayan Senatdakı müzakirələr də çox gərgin idi, xaotik idi. Bir qrup Senatın üzvü bu qərarla razılaşsa da, digər bir qrup isə küçəyə çıxmağın əslində, çıxıb-çıxmamağın əslində yoluxmalarla heç bir adiyyatı olmamağını iddia edirdilər. Bütün bunlara baxmayaraq hələ də Senatda gərgin müzakirələr davam edir, bitməyib və nə olacaq, nə baş verəcək? Əslində, dünənki parlamentdə də eyni problemlər yaşanmışdı. Çox qarışıq fikirlər var idi parlamentarilər arasında da, ancaq hökumət bütün hallarda ölkədəki koronavirus mənzərəsindən çox narahat olduğunu bildirərək küçəyə çıxmaq qadağasının qüvvədə qalmasını istəyir və görünən o ki, apellyasiya məhkəməsi də buna gələn həftə qərar verəcək. Zaten gələn həftədən sonra da bu müddət bitmiş olacaq. İndi isə gəlin birlikdə nəzər salaq görək ki, doğrudan mı Niderland hökuməti bu qədər narahat olmaqda haqlıdır? Əslində, rəqəmlərə baxanda görürük ki, bəli, haqlıdır. Çünki son 24 saat ərzində Niderlandda 4618 yeni COVID-19 virusuna yoluxmuş xəstə aşkarlanıb. Bu da dünənlə müqayisədə 1000 nəfər daha artıqdır. Ona görə də hökumət əslində həyəcan təbili çalır. Xəstəxanalarda da sıxlıq artır. Belə ki, indi xəstəxanalarda intensiv kərlərdə yatan xəstələrin sayı 1931 nəfərdir. Doğrudan da rəqəmlərə baxdıqda görürük ki, Niderlandda vəziyyət heç də ürək açan deyil. Və bu yoluxmaların arasında xatırladım ki, həm də yeni növ koronavirusun İngiltərə variantı da aşkarlandır. Elə ona görə də qonşu ölkəmiz Belçika bugün Fransa ilə sərhəddində gücləndirilmiş iş rejiminə keçdi və orada polis postlarının sayını artırdı. Çünki Belçika hesab edir ki, Fransa sərhəddində gələn insanlar onlara daha çox COVID-19 virusunun yeni variantını gətirə bilər ölkəyə. Rəsmilərin açıqlamalarından görürük ki, onlar deyirlər ki, artıq Avropada hava normallaşıb və önümüzdəki həftə daha da isti olacaq. Bu isə heç bir işi olmadan da insanları gəzmək üçün də sərhəddi keçməyə vadar edir. Bu isə Fransada artan
Belçika'nın qərbi Flandriya əyaləti ilə həmsərhəd olan Fransanın bölgəsində artan COVID-19'un yeni növü, yəni İngiltərə növünün artmasının da Belçika'ya gəlməsinə səbəb ola bilər. Ona görə də Belçika hökuməti əslində yeni tədbirlər görür. Bundan başqa Belçika polisi migrantlar üçün də yoxlamaların artıracağının xəbərdarlığını etdi. Ölkə daxilində də turistlərə xüsusi nəzarət olacaq. Bax belə, hələ ki məndə olan Avropadan ən son məlumatlar bunlar idi bugünlük. Siz isə bizə baxmağa davam edin, çünki ən real xəbərləri sizə çatdırmağa çalışırıq hələlik.